Azərbaycan zəfər gününə hazırlaşır. Füzuli, Laçın şəhərlərində və Zəngilanda zəfər günü ilə bağlı yürüyüş təşkil olunacaq. Bundan başqa paytaxtda müxtəlif küçə və prospektlərində eləcə də Gəncə, Bərdə şəhərlərində müəyyən edilən marşrutlar üzrə hərbi orkestrlərin müşayiəti ilə hərbi qulluqçuların yürüyüşləri keçiriləcək. Bu barədə Müdafiə Nazirliyi məlumat yayıb. Hərbi qulluqçular hərbi orkestrlərin müşayiəti ilə noyabrın 8-i saat 10-dan 12-yə kimi Bakıda 4 marşrut üzrə yürüyüş edəcək. Teşekkürler.